Öz dərsinə düzgün kremləri seçmək, düzgün seriyə seçmək üçün interaktiv bələdçi ilə tanış olacağıq. Oriflame az saytındayıq. Fərqi yoxdur, müştəridir ya kimdir. Üz içinə baxırıq. Və aşağıda üz dərsinə qulluğu görürük. Bu ingiliscədir, bundan da getmək olar. Daha bir versiya uyğun sizə. İnteraktiv bələdçi sözünün üstündən basırsınız, tək olan interaktiv bələdçi. Və ondan sonra dəryə qulluğu üzrə bələdçini götürürsünüz. Baxaq. Bu biraz gec yüklənir. Bələdçi çox maraqlıdır. Diqqət yetirsəniz, özünüz də görəsiniz. Başlayırıq. Hər bir kəs ən azından özünü yaşın bilir. Məsəl üçün, sizin yaşınız 30 plusdursa, gətirdik, qoyduq, növbəti, seçdik, nə istəyirsiniz? Görünüşü bərpa və yaxşılaşdırmaq, yaxud xüsusi konkret ehtiyacların qayğısına qalmaq, yaxud ki, çox asan və rahat qulluq proqramı istəyirsən. Gəlin, birincini seçək. Belə deyək, görək nə verəcək bizə. Eyni bir şey ilə soru birlərini də seçərik. Növbəti. Dəri növü nədir sizdə? Məsəl üçün, normal. Qarışıq. Növbəti. Əsas dəri probleminiz nədir? Adətən, hər bir kəs öz-üzünün problemin bilməlidir. 30 yaş yuxarı götürmüşük, normal dəri götürmüşük. Hesab edirəm ki, orada nə ola bilər? Gəlin seçək ki, dərim yorğundur. Dərim yorğundur. Göz altına gəldik. Soruşur, göz altında nə var? Ensiz xətt mi, qırış mı, qurulluq mu, şişkinlik mi, qara kölgə mi? Gəlin, burada alıb qurulluq götürək. Keçdik. Və gördük ki, deyir ki, yəni çıxarış olaraq ki, tez zonalarında adətən belə dəri qarışıq növdə tez zonada burun, alın, çənə yağlı olur. Qara nöqtələr yaranır. Normal dərinin nəmləndirmə səviyyəsi balanslıdır. Lakin ekstremal hava şəraitlərində bu pozula bilər. Solğun, yorğun görünüşlü dəridirsə, deməli, narahat həyat tərzi keçirsiniz və elə həyat tərzi də o zaman yorğunluq kimi iz buraxmış olur, çatışmazlıq izi buraxır dəridə. Onun nəticəsində hüceyrələrin yeni yaranması çətinləşir, nəmlik azalır, dəri artıq köbutlaşmış olur, teksturası hamar olmur. Ona görə də ölü hüceyrələr dəridən aralaşmalı, skrabdan istifadə olunmalı, dəri müvafiq kremlərlə nəmlənməlidir. Göz ətrafı isə, əgər quruyubdursa, deməli, nəmli azalıbdır və dəri köbud olur belə olanda, qıcıqlanır. Dəri qatı ki, nazikdir, ona görə də xüsusi ehtiyac tələbatı var. Göz ətrafını yumşaq saxlamaq, hamarlaşdırmaq üçün uyğun nəmləndirici göz kremlərini istifadə eləmək lazımdır. İndi gəlin baxaq. Hansı variantda olursa olsun, yazır da, hazırladığımız tövsiyələrin nəticəsidir. Yəni, bu, dermatologların, alimlərin, kosmetologların tövsiyəsidir, proqramlaşmış şəkildə. Məsələn, siz bunu istəyirsiniz. İkincisi, bunu da zəmbilə əlavə etdik. Antioksidant da bu seriya və super şaxmat məli seriyası. Bunu da əlavə etdik. Və burada belə bir şey var.
İstəsəniz çap elətdirə bilərsiniz bütün bu nəticəni. Yaxud ki, məsələn, bütün məhsulları zənbilə əlavə eləmək. Biz onsuz da tək-tək əlavə eləmişdik. Eyni zamanda elə də olar. Və də sifarişi məsləhətçiyə göndərmək. Məsələn, bütün məhsulları zənbilə əlavə etmək eləsək, tutaq, Çinin nömrəsində deyilik. Biz sadəcə müştəri olaraqıq. Və əgər belə bir test keçdinizsə və siz nəticələri əldə eləmək istəyirsinizsə, e-mail nömrəm və bu mənim e-mail ünvanımdır. Sevda ət işarəsi mil.ru ünvanına göndərə bilərsiniz. Məsələn, elədiniz özünüz. Testin nəticələri hansı sizə uyğun gəldi, cibizə uyğun gəldi və onunla göndərmiş olursunuz. Amma siz onu göndərmiş olsanız, məhz mənim ünvanıma, mən onu da sizə onları burada hesablanmış qiymətə yox, daha münasib, fərqli qiymətə təşkilləmiş olacam. Rahat. Uğurlar, dərinizə yaxşı baxın. Özünüzə yaxşı baxın. Orflimdə sizin gözəl görsənməyiniz üçün, pulunuza da qənaət eləmək üçün hər cür şərait var və biz sizə maksimal dərəcədə yardım göstərməyə, xidmət eləməyə hazırıq. Allah hamınıza.